elə bir güclü iradəyə sahib olar ki, artıq o küləklərdir, o təlatümlərdir, o fəlakətlərdir, o müsibətlərdir, hər nədirsə insanı silkələyə bilməz, insana təsir göstərə bilməz, o artıq möhkəm dağlar kimi olar. Möhkəm dağ kimi olandan sonra artıq kimlər nə deyir, nə danışırlar, ardıcə nə danışırlar, başqa yerdə nə danışırlar, hər hansı nifaq var, hər hansı nəvrində ixtilaf var, hər hansı söz-söhbət var, artıq insan üçün bunun heç bir problemi yoxdur. İstər insana qarşı olan təhdidlərdir, insana qarşı olan hər nə qədər təziqlərdir, sanksiyalardır və s. yüksək effektli insanlara, belə deyək, həqiqətən, əzəmətli iradəyə sahib olan insanlara heç bir bunların təsiri olmaz. Dünyada hər nə qədər hadisələr baş verirsə versin, yüksək iradəyə sahib insan, hətta müharibənin ortasında da olsa, zindanda da olsa, meydanda da olsa, asudə şəkildə də olsa, nədir? Öz iradəsinin sayəsində, özünün bütün hislərin hamısını kontrol edər.